ayakkabının yerini. Güzel. Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bugün maraqlı bir yemək, maraqlı bir tort hazırlayıram. Biz axıra qədər izləyin, inşallah bəyənəcəksiniz. Dostlar, yeməyimiz ev üsulu döner. Bizə lazımdır toyuğun döşəti, kartof, soğan, duz, istiyot, biraz zövqə görə kəkliyotu, sarımsaq, duruya bunları bastırma edib. Göstereceğim. Bir de böyle çöp lazımdır. Çöp de sobada pişireceğiz. Dostlar yine çölde kar yağır. Yeni bir mesele var. Çöl kar, çöre dar. Herkes eve yığışıp evde bugün bir çabaklı kar soyuqdur. Sizde sağlık biraz da oğazından sazı diye çölde çekmiş eriye bilmirik. İnşallah havalar asılar, güzel sonunda bir çekişimiz olur. Ne çok nazik yok, ne çok kalın. Bak belə, biraz da çekişle döyəndə naziləcək. Sosunu hazırlayırıq dostlar ətin. Duz, kəkliyotu, biraz dəm qara istiyot. Yarım stəkan qədər duruyaq. Bir
Zümrüt'e göre sarı kök, karasiyon, paprika. Bir de bela, kırmızı biber pastası. Dostlar, şimdi ben balaca çöple eleyeceğim. Eğer iki çöpünüz varsa, böyle iki çöple eleyeyim. Şimdi ben balaca balaca eleyeceğim. Başladık yığmana. Birinci alt sesinden kartofla möhkem saxlasın diye kartof koyduk. İstəsiniz dostlar buna pomidor, biber de edə bilərsiniz. İndi mən saydı edirəm. Kalan etlerimizi dostlar bu formada hazır ya, koyup tabii pişti. Bu son dönerlerimizi elədim. 3 tane belə çıxdı, 9 tane oldu. Sobamızı çitmişim. Bunu boyaq sobada pişirim. Biz ona kimi tortumuzu hazırlayıq. Dostlar, qeyd elədim ki, tortumuz da qeyri-adi bir tortdur. Bunu öz ideyamla eləyirəm. İnşallah ki, beğenirsiniz. Demek ki, bilirsiniz ki, bayramda karışık yuvası hazırlamıştım. Onun böyle hazır pişmiş peçenyasından var. Yani artık uzun uzadı olmasın diye göstermiyorum. Bilirsiniz de resepini paylaşmışam. Bir de arı pətəyinin xəmiridir. Sadəcə olarak, bura əlavə olarak pişəndən sonra, xəmir pişəndən sonra qoz əlavə edəcəm. Bir sözlə maraqlı, iki tortun bir yerdə birləşən sintez olan maraqlı, dadlı bir tortdur. Birinci, arı pətəyinin xəmirini hazırlayaq. 8 ədəd yumurta, 1 stəkan duruyaq, 2 stəkandan biraz artıq şəkər tozu, 2 çay qaşığı soda, 3 xörək qaşığı bal, təxminən 6-7 stəkan da bu.
2 stəkan töküdüm dostlar. Dəqiq desəm 2 dolu xörək qaşığı da əlavə şəkər tozu tökürük. Yumurta ilə şəkər tozunu mikserlə ağırana qədər yaxşı qarışdırırım. Dostlar, demək yumurta ilə şəkər qarışımı demək su buxarının üzərində qoyacaq pişsin. Başqa bir qaba da 3 dolu xörək qaşığı bal tökürəm. Niyə? Tez olsun. Bal da dostlar öz hazırladığımdır. Əgər resepini istəyirsinizsə, buyurub kanalımıza keçid edib baxa bilərsiniz. Dostlar, bu dəfə balım hədsiz qatı çıxıb. Biraz da hava soyuqdur. Soyuq da yerdə qalır, başlayır donmağa. Bir stəkan dolu duru yağımızı tökürəm. Balımız hazır olanda da balı əlavə edib, unu töküb götürəcəm. Unu gibi yapışmasın. Artıq balımızın rəngi istədiyimiz karamel rəngdə oldu. Tökür. Qarışın içərisinə. Buğun üzərində hələlik 3 stəkan tökürəm. Demək, xəmirimiz qaralana qədər kremimizi hazırlayaq. Krem üçün də lazımdır 300 qram. Ev temperatında yumuşadığımız kərə yağı, zavarma kremini eləyirəm bu dəfə dostlar. Bilirsiniz ki, bu kanalımızda var. Hazır evdə var edilmanı istifadə edirəm. Az az bir qaşıq qaşıq döküb, tam bir-birini qarışdırıb yenidən əlavə edirik. İndi bu qarışıq olan kütlənin üstə dostlar, bir qatılaşdırılmış qaynadılmış malakodan, bir də aidi malakodan qatacam ki, daha da dadlı olsun. Dostlar, demək, arı pətəyi üçün olan kremimiz hazırdır. Zavarına krem etdim ki, daha da dadlı yumuşaq olsun. Qarışqa yuvasının peçenəsini satmaq üçün də malakollarının 2 malakonu bir-birinə qatıb, aidi biraz da su ilə duruluram ki, sıyır olsun. Bunu da qarışdıracam. Arı pətəyinin qurularından arasına töküb, belə-belə ardıcılıqla yığacam. Biz izləməyə davam edin. Axırda baxarsınız ki, görün necə gözəl bir şey yaptı. Demək, elə hazırladığımız bu peçeniyələrdə tökürük, qarışqa yuvasının peçeniyəsində. Xəmirimiz artıq hazırdır. Un azdır. İndi qıraqda əlavə, un əlavə edib nəfəsini tökək, pişirik. Bakın,
ləfəsini də əlavə edirik. Yarım stəkan doğranmış qoz ləfəsidir. Əgər sevmirsinizsə töhnəyə bilərsiniz, ancaq onun resepi özüm fikrimlə resepini deyirəm ki, resepində qoz ləfəsi olsa daha da gözəl dadlı olur. Sonra demək istədim ki, qatıq edəm, əllə yayam. Sonra fikirləşdim ki, belə sıyıq daha gözəl yumuşaq çıxacaq. Cəmi də 5 stəkan un tökdüm. Qaşığın belə arxasını yaraladım ki, rahat yaya bilim. Xəmirimizi də 3 hissəyə böldük. Yəni 3 dənə belə qoş pişirəcəyik. 220 dərəcəli sobada da pişirəm. Dostlar, birinci qozumuz pişdi, çox gözəl, yup-yumuşaq, ətri gözəl, digərlərini də pişirək. Həqiqətən çox gözəl pişib. Göz haqqınızı halal edin. Hazırlamaq. Ortada yerini. Maraqlı şey uşur. Dağların sevimlisi döner. Bunu belə şişdə yiyirlər ən çox. Uşaqlar elə yiyir, hə? Uşaqlar elə yiyir. Açılma tutdum. Əziz və dəyərli izləyicilər, əvvəlcədən hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun, baxın gözləriniz var olsun. Hər birinizə xahiş edirəm. Like-larınızı əsirgəməyin. Baxış vaxtında ən azı 7 dəqiqə edin ki, bizim də kanalımız sizlərin sayəsində irəli gəlsin. İnşallah yaxşı olur. Uşanım.
tortularımız da soydu. Tortumuzu kremleyek. Hazırladığımız bu karışık yuvasının karşılığından da tenyarı bölünür. Bu o kadar güzel torttu ki bunu hazırlayın inşallah. Bunu dadandan sonra artık inanmam ki o biskvit pişirmeyi istemeyiz. Çünkü bu çok güzel tadlı bir biskvitler var mı? Sonra mən qıraqlarını kəsmirəm, ev üçün eləyirəm deyin, itkiyə getməsin deyə qalan kremimizdə qırağını eləyim. Üzərini də istədiyiniz kimi bəziyə bilərsiniz. Mən sadəcə üzərini malakovu şokoladla bəziyəcəm. Üzərini də hamar yox, baxın belə qaşıqla forma eləyirəm. Dostlar, bugünkü tort da yemək də öz ideyamladı. İnşallah ki, bəyənərsiniz. Dostlar, tortumuz da hazırdır. Biraz dadını alsın, çay süfrəsində kəsib pis görünüşünü göstərəcəm. Dünlə çay stol edə bilmədik, bir gün ağırıyım ona görə, həm də deyik, bugün baba deyik olsun. Bilirsiniz ki, baba gün ortalar işlə gedir, gecələr gec gəlir, sorsunuzdur ki, baba niyə çəkmişdə yoxdur. Bugün yenə baba sizlərlədir, çay süfrəsində saxlamışdır. Bak gördü sizlər. Tortun adı nədir? Tortun adını izləyicilər deyirik, tortumuzun adı yoxdur. Tortumuz öz ideyamızlandı. Artı qeyd edirik. Thank you.
borcumuzu kesin inşallah. İçi güzel anlar. Hadi boş ver bunu. Nasıl tortumuzun içi hakikaten güzeldi. İnşallah. İnşallah daha da güzel olur. Bir tane boş ver. Ağrı, karşıdan da çare alıp ağrı yuvası. İnşallah görek dinleyicilerin adı koyacak. O adından da videomuzu adlandırarak. Usta hakikaten çok hala tadı var. 100 tane bir tortum tadını verir ki böyle çok lezzetli. Kremi de aldım. Hazırlayın. İnşallah beğenirsiniz. Hazırlayın. Herkese hoş olsun. Fark etmeyi de unutmayın.